bir çox ailə var ki, övlad sahibi ola bilmirlər və uşaqlardan olması xəyalı ilə yaşayırlar. Bəzi valideynlər də var, uşaqlarına sahib çıxmış, onları kiçik yaşlarda tərk eləyirlər. Elə indi təqdim edəcəyimiz xəbərdə olduğu kimi, ana az yaşlı uşağını taksidə qoyaraq qaçıb. Hadisə gecə saatlarında baş verib. Taksi sürücüsünün sözlərinə görə Bakıxanov qəsəbəsində ona sifariş daxil olub. O, Leyla Məmmədbəyov küçəsində ana və uşağını götürüb. Gedəcəkləri ünvan masazır dairəsi olub. İşləri masazır dairəsində getmədi. Şamatın ərazisində düşdü. 2-3 dəqiqə gəlirəm. Getdi, gəlmədi. Xanım, mən də 15 dəqiqə gözlədim, 20 dəqiqə xanım gəlmədi, uşaq ağlayıb. Ondan sonra dayım oldum, 102 polisindir. Xanım da, mən sonra həmin mənə zakaz olunan, barış olunan nömrəyə zəng elədim. Həmin vaxtında da ki, başqa bir qardaş götürdü telefonu. Dedi, xanım məndən sipariş, ayış elədi ki, yəni telefonum yoxdur, mənim yerimə, yəni imkanımız varsa taksidə sipariş verir. Taksi sürücüsünün müraciətindən sonra polis əməkdaşları az yaşlını götürərək sığınacağa təhvil verib. Anası tərəfindən taksidə tərk edilən az yaşlı uşaq, Təmiz Dünya qadın və uşaq sığınacağında yerləşdirilib. Yasamal rayonu 29-cu polis bölməsi tərəfindən təşkilata zəng olundu ki, adı, soyadı, təvəllüdü bəlli olmayan bir uşaq tapılıb. Uşaq oğlan uşağıdır, təqibi yaşı 1 yaş yarımlıq olar. Uşaq tapıldığı vəziyyətdə normal bir vəziyyətdə idi, orta vəziyyətdə idi. Uşağın dün axşam gətirdiyinə görə bir gün uşaq tibbi müayinədən keçəcək, səhhəti ilə bağlı araş alınacaq. Daxili İşlər Nazirliyindən deyildi ki, uşağın valideynlərinin kimliyi müəyyənləşdirilir. Ananın uşağı hansı səbəbdən tərk etdiyi aparılan araşdırmalardan sonra müəyyən ediləcək. Sərxan Abbasəliyev, İlham Hikmətoğlu, Samir Sarızadə, ARB Xəbər.